Son 3 ildə ümumi təhsil pilləsində həm buraxılış, həm də ali təhsil müəssisələrinə qəbul imtahanlarının nəticələrində müsbət dəyişikliklər müşahidə olunur. Təhsil naziri Mikayıl Cabbarov nazirliyin illik hesabatında belə deyib, bu ilki buraxılış imtahanlarının müsbət dinamikasını qeyd edən nazir bu tendensiyanın davamlı xarakter alacağını bildirib. Bu il buraxılış imtahanlarında 2012-ci illə müqayisədə bütün fənlərdən müsbət qiymət alanlar 17% artıb. Son 3 ildə 9-cu sinif buraxılış imtahanları larında isə bütün fənlərdən müsbət qiymət alan məzunların sayı 30% artıb. Ölkə üzrə əksər rayonlarda müsbət dinamika müşahidə edilməklə yanaşı, ən yüksək dinamika Təhsil Nazirliyinin pilot qaydada inkişaf tədbirlərinin keçirildiyi rayonlarda qeydə alınıb. Pilot rayonlarda orta hesabla 13%, digər rayonlarda isə orta hesabla 1,6% yaxşılaşma olub. Ən yüksək müsbət dinamika Astara, Ağcabədi, Sabirabad, Masallı və Cəlilabad rayonlarındadır. Bu tədris ilindən başlayaraq hər bir təhsil ilinin, hər bir tədris ilinin sonunda Təhsil Nazirliyi tərəfindən illik hesabatın təqdim olunması nəzərdə tutulubdur. Bu il biz ilk dəfədir bunu həyata keçiririk. Bunun əsas məqsədi ondan ibarətdir ki, siz bilirsiniz, biz son illərdə təhsilin inkişafı üzrə dövlət strategiyasının qəbulu çərçivəsində təhsil sistemində hesabatlığın artırılmasının siyasətini həyata keçiririk. Biz təhsil sisteminin fəaliyyətini necə ölçürük? Biz irəliləyirik, biz geriləyirik, biz yerimizdə dayanırıq. Bunun hər kəs üçün müəyyənləşdirilməsi üçün istənilən həyata keçirilən işin, dövlətin bu işə ayırdığı resursun necə istifadə edilir və təhsil sistemində nə kimi nəticələrə gətirir. Bu məqsədlə bu belə bir hesabat və tədbir keçirilir.